sənətini o qədər xoşlayırdı ki, deyirdi ki, mənim seçdiyim sənət mənim ən sevdiyim sənətdir. Müharibənin ilk günündən o orada iştirak, müharibədə iştirak edib. Mürovdağda, Mürovdağın alınmasında, sonra Füzulidə, Tux kəndinə qədər o yolları keçdi. Komandir mənə dedi ki, güllə deyəndən sonra saat yarım döyüşüb. Bizimlə saat yarımdan sonra şehid oldu. Onun əbədiyyət yolculuğu bizi qələbə və azadlığa aparan yolun təməli oldu. Söhbət bu yolda vətənin daşı, yurdun vətəndaşı olan hərbiçi ailəsində böyüyən şəhid Fuad Haşimovdan gedir. İkinci Qarabağ müharibəsində Xocavəndin Tux kəndinə gedən döyüşlər zamanı torpağa qovuşdu. O, əskər kimi xidmətini tamamladıqdan sonra döyüşlərə qatılır. Xüsusi təyinatlı qüvvələrin giziri kimi şücayət və qəhrəmanlıq nümunəsinə çevrilir. Oğlum əskərlikdən qutarana yaxın dedi ki, mən xüsusi təyinatlıları keçmək istəyirəm. İcazə aldı bizdən. Atası icazə verəndən sonra xüsusi təyinatlılara yazıldı. Əskərlikdə qalanda elə o birdən-birə qərarını dəyişdirdi ki, çünki əvvəlki onun sənəti futbolçu idi və əskərlikdən gələndən sonra futbolçu ola bilərdi də, yəni sənətinə qayıda bilərdi. Atam dedi ki, yəni mən sənin qərarına heç bir fikri söyləmirəm. Yəni özün sənətin, özünü seçkinən istəyirsənsə qal, yəni. O iyunun 17-sindən xüsusi təyinatlılarda işə başladı. Döyüşlərə elə sentyabrın 25-i idi, axırıncı dəfə evə gəldi. Bir saat bizi ilə görüşdük. Amma demədi müharibəyə olacağını demədi. Dedi bizə ki, deyirik rayona gedəcəyik. Rayona gedəcəyik. Mən bir müddət sizə zəng eləyə bilməyəcəyəm. Məndən heç vaxt yaran qalmayın. Oğlum döyüşlərdə iştirak etməyə belə olur ki, müharibə başlayıb. Bu uşaq hərbi hissədə idi. Xüsusi təyinatda. Aparıblar müharibəyə bunu. Birinci başlayıb Mırovdağdan. Oradan keçiblər Kəlbəcərə, mənəm Füzulidir, Cebrayildir. Lakin qəhrəman Fuad Haşimov döyüşlərdə iştirak etdiyini yaxınlarına bildirməyib. Döyüşdə olanda mənə danışır, mənə demir ki, mən döyüşləyəm. Çünki mən atasıyam, xəstə adamam. Sən başqalarına deyib ki, mən qabaqdayım, vuruşuruq. Pəsə mən atam xəstədir, mən onu alladıram. Döyüşlərdə olanda bizi ilə danışırdı, amma atası xəstə olduğuna görə insult keçirdi. Atası iki dəfə o vaxtı. Ona görə o demirdi ki, mən müharibədəyəm. Bildirmirdi evə. Fuad sentyabrın 27-sindən Mürovdağda birinci dəfə olub Kəlbəcərdə, sonra Füzuli döyüşlərində olub. Mürovdağda olanda da evə zəng eləmişdi. O zəng eləyirdi, sadəcə o bizə demirdi də. Sadəcə bir-iki sözündən mən başa düşürdüm. Füzulidən sonra artıq Xocavənd rayonu istiqamətinə olar keçiblər, səhv eləmirəmsə, orada Hadrut döyüşlərində olub, Hadrutun alınanda elə bir ki, orada iştirak edib yoldaşları ilə. Mən bilirdim ki, müharibə başladısa xüsusi təyinatda öndədir. Bizim güclü xüsusi təyinatımız var. Və bu müharibədə mən bir müharibə iştirakçısıyam. Oktyabr ayının 21-dən dekabrın 31-nə qədər Füzulidən Şuşa istiqamətinə qədər xidmət edən adamam. Mən bilirdim çətindir. Şəhid Gizir bir ay müddətində qatıldığı döyüşlərdə qəhrəmanlıq salnaməsi yazmağı bacarıb. Son olaraq Xocavəndin Tux kəndinə gedən döyüşlər zamanı namərd düşmən gülləsinə tuş gəlib. Yaralı olsa da silahını yerə qoymayıb. Döyüş anında ki yaralandı. Birinci yerə ki qabaqdan biz gördük ki erməni vardı qabaqda 5 dənə. Bu birinci şey verilən kimi qabağa atıldı özü. Və həmin anda bir dənə gördük ki güllə deydi buna. Həmin anda qan axmış ki daxil olub qan üzə çıxmayıb da. Bu bilməyib ki nəsə şəhid olur ola bilsin. Deyib ki atanıma heç nə deməyin ha. Heç kimə heç nə deməyin. Və başlayıb döyüş yoldaşlarına yenidən döyüşə qatılıb. Oktyabr 25-i, sentyabrın 25-i evdən çıxmışdı, oktyabrın 25-i şəhid kimi kəndə də gəldi. Fuadın şəhid olmağını mən oktyabrın 24-i bildim, Füzulidə idim mən. O da ki, evə zəng eləmişdim, dedilər ki, Fuad yaralanıb, almadım. Biraz dirəndiyindən sonra valideynlərimə, qardaşıma dedilər, Fuad şəhid olub. Rabitədə bir şey verdilər. Dedilər, böyük bir kolon var, düşmanın kolonu. O atışı mənə verdilər, bizim bateriyayı verdilər. Həmin günü 168 dənə mərmi atdıq. Böyük bir kolonu məhv elədik. Həmin mərmilərin üstündə Fuadın adını yazdım da, onu balaca da olsa çəkib daimə göndərdim ki, bəs səs yazsın, ki, bəs arxayın olun. Azından olsa Fuadın intiqamını aldıq. Şəhidlər ölməzdilər, ölməzi ağlamazlar. Onlar ölməz ruhla gedir üzü Allaha. Ana yurdu tutdular candan baha. Yollar açdı qaranlıqdan sabaha.